Atrof müdün mühafizəsi haqqında qanuna dəyişiklik edilməsi nəzərdə tutulub. Təklif olunan dəyişiklikdə qalınlığı 15 mikrona qədər olan polietilen torbaların, hə belə bir dəfəlik istifadə üçün nəzərdə tutulan plastik qabların sahibkarlar tərəfindən idxalı, istehsalı, ticarət, ictimai iaşa və xidmət obyektlərində istehlakçıya satılması və verilməsi ilə bağlı məhdudiyyətlər olacaq. Qərarda 15 mikrona kimi olan plastik paketlərin eyni zamanda bir dəfəlik istifadə qablarının, qablaşdırmaların, bura stəkan, bıçaq, çəngəl e başqa və digər əşyalar daxildir ki, onların istehsalının istehlak istehlakının eyni zamanda sataşının həyata keçirilməsinə qadağan qoyulacaq və bunun üçün də cərmələr tətbiq olunacaq. Hətta bir il ərzində artıq bir dəfə cərimə tətbiq olunmuş şəxs ikinci dəfə də o qaydaları pozarsa daha güvətlə cərimələrlə üzləşəcək. Məlum olduğu kimi plastik tullantılar bir dəfəlik istifadəyə yararlı deyil və atıldıqdan sonra təbiətdə uzun illər məhv olmur. Bu da ətraf mühitin çirklənməsinə gətirib çıxarır. Paletlərin torbalardan istifadənin digər fəsaddarlarına gəldikdə isə bizim kroniki məlan plastik ə, paketlər çox yüngül olduğu üçün, çox yüngə şəkil olduğu üçün su tutarlarını ilişib ə, onların mənfi nə səbəb olur. Eyni zamanda kondensasiya borularına ziyan verir. Kənd təsərrüfatı torpaqlarına zərər verir. Bundan əlavə plastik qablaşdırmalar hansılar ki, orada qida saxlanılır, onların tərkibində olan zəhərli maddələr qidanın tərkibinə daxil olaraq insan orqanizminə keçir. Plastik dolantılarla mübarizə artıq uzun illərdir dünya ölkələrinin gündəmindədir. Müxtəlif ölkələrdə əhalinin ekoloji təmiz paketlərdən istifadəsini stimullaşdırmaq məqsədilə polietilen torbaların satışı hətta ödənişli əsaslarla həyata keçirilir. Bizim ölkəmizdə də bunun ıı, satışı ıı, ödənişli əsaslarla keçiriləcək və həmişə maraqlı bir sual olur ki, bəs ondan alternativləri nə olacaq? Təbii ki, polietilen torbaların alternativləri həssayir torbalar, ıı, ekopaketlər dediyimiz parça torbalar, kağız torbalar. Bununla bağlı artıq 2 ilə yaxındır və bəlkə də 2 ildən artıq müddətdir ki, maarifləndir işləri gedir. Artıq insanlar ə, alternativlərlə yaxından tanış olublar. Qeyd edək ki, qanun layihəsinin paletlilə torbalar üçün 2021-ci il yanvarın 1-dən, digər bir dəfəlik istifadə məhsulları üçün isə 2021-ci il iyulun 1-dən qüvvəyə minməsi təklif edilib. İslam Qədirli Üzeyir Ağayev APA TV